Azərbaycan qələbə qazanandan və beynəlxalq tədbirlərə ev sahibliyi edəndən qərb dairələri ölkəmizə qarşı fəallığını artırıb. Onlar insan haqları və demokratiya adı altında Azərbaycanın daxili işinə qarışırlar və ölkənin nüfuzuna xələl gətirməyə çalışırlar. Güya Azərbaycanda insan haqları və azadlığı pozulduğundan COP29 kimi beynəlxalq tədbirin burada keçirilməsi doğru deyil. Beləliklə, İqlim Konferansının Bakıda keçirilməməsi ilə bağlı çağırışlar edirlər, qeyri-dəqiq və qərəzli informasiyalar tirajlayırlar. Xüsusilə də Amerika Birləşmiş Ştatlarının bəzi kongresmenləri, Fransa, Niderland, Belçika parlamentariləri, hökumət rəsmiləri, həmçinin Avropa Parlamenti və AŞPA-dan bəzi nümayəndələr daim bu təzyiq dalğasının başında dayanırlar. Onlara erməni diasporundan maliyyə dəstəyi alan beynəlxalq təşkilatlar da qoşulur. Maraqlıdır ki, Azərbaycan kimi geosiyasi baxımdan önəmli ölkələrin müstəqil qərar verməsini Qərb niyə həzm edə bilmir? Və ya onların ssenarisi ilə hərəkət etməyənləri niyə insan haqlarının pozulmasında ittiham edirlər? Təbii ki, bu iddialar Azərbaycan kimi özündə güc tapan ölkələri gözdən salmağa hesablanıb. Rəsmi Bakının beynəlxalq arenada mövqeyi gücləndikcə, ölkəmizdə mühüm tədbirlərin keçirilməsi ənənə halını aldıqca xarici dairələrin reaksiyası daha da kəskinləşir. 2012-ci ildə keçirilən Avroviziya müsabiqəsindən tutmuş 2015-ci il Avropa oyunları, 2017-ci il İslam həmrəyliyi oyunları və hər il baş tutan Formula 1. Bu il isə Parisdə keçirilən Olimpiya oyunlarında bunun şahidi olduq. Azərbaycan bütün bu təzyiqlərə baxmayaraq öz yolunu davam etdirir və beynəlxalq tədbirlərin uğurla keçməsi istiqamətində qətiyyətli addımlar atır. Beynəlxalq miqyasda mövcud olan ikili standartlar və selektiv yanaşmanı müşahidə edirik. Və çox təəssüf ki, bir sıra ölkələrin parlamentlərində, bir sıra beynəlxalq təşkilatlarda Azərbaycana qarşı hansısa qətnamələrin qəbul edilməsi, bunun nümunəsini biz, məsələn, Avropa Şurası, Avropa İttifaqının parlamenti, Amerika Senatında müşahidə edirik və burada Azərbaycan müxtəlif cinayətlərin, güya ki, Qarabağda dırnaq arası etnik təmizləmə keçirilməsi kimi hərəkətlərə yol verib. Yəni, bu bir daha onu göstərir ki, Qərbin bizə hücumları qeyd etdiyim selektiv yanaşmanın nümunəsidir. Qərbin öz daxilində insan haqları və sərbəst toplaşmaq azadlığının necə boğulduğunu görmək mümkündür. Belə ki, bizi tənqid edən dırnaqarası demokratiya təbliğatçıları indiyə qədər heç bir demokratik addımlar atmayıblar. Demokratiya adı altında təbliğat aparan bu dövlətlərdə əslində demokratiya sadəcə imitasiya olunur. Etiraz hüququ Qərbin illərlə insan haqlarının ən vacib elementlərindən biri kimi müdafiə etdiyi dəyər olsa da, getdikcə daha da məhdudlaşdırılır. Qərb mediası da öz ölkələrində baş verənləri görməzdən gəlir. Fransadan tutmuş İspaniyaya, Niderlanddan Almaniyaya qədər. Avropanın böyük şəhərlərində keçirilən çoxsaylı etiraz aksiyaları zamanı polisin sərgilədiyi şiddət artıq adi hala çevrilib. Etirazçılara qarşı ən sərt tədbirlərə əl atan ölkələr sırasında Fransa öz aqressiv siyasəti ilə seçilir. Paris küçələrində baş verən aksiyalar zamanı xüsusi vasitələrdən istifadə edən polisin yüzlərlə etirazçını ağır yaraladığının şahidi olmuşuq. Özünü dünyanın güc ölkəsi hesab edən Amerika Birləşmiş Ştatları da demokratiya pərdəsi altında gizlənərək tez-tez insan haqlarının pozulması faktı ilə gündəmə gəlir. 21-ci əsrin əvvəllərindən Birləşmiş Ştatlar terrorizmlə mübarizə adı altında dünyanın 85 ölkəsində hərbi əməliyyatlar keçirib və bu əməliyyatlar azı 929 min dinç sakinin ölümünə və 38 milyon insanın didərgin düşməsinə səbəb olub. Amerikanın son illərdə həyata keçirdiyi xarici siyasət də heç uğurlu olmayıb. Bununla da beynəlxalq aləmdə qarşı durma, parçalanma və xaos yaradan Birləşmiş Ştatlar insan hüquqlarının qlobal inkişafına maneə olur. Əslində, Birləşmiş Ştatların və Qərbin demokratiya illüziyasına uyanlar Azərbaycana qarşı dezinformasiya hücumlarını nə qədər davamlı şəkildə yaysa da, heç vaxt istəklərinə nail ola bilməyiblər. Çünki Qərb ölkələrinin öz daxili ziddiyyətləri, parçalanmaları, sosial ixtişaşları ilə başları qarışarkən, Azərbaycan sabitlik, inkişaf və beynəlxalq arenada nüfuzunu artırmaq istiqamətində ardıcıl addımlar atıb. Bu, həm ölkə daxilindəki güclü iradənin, həm də liderliyin nəticəsidir və bu reallıq Qərb üçün nə qədər qısqanclıq doğursa da dəyişməz olaraq qalır.